Mənara məhkəmədə bildirdi ki, o Azərbaycanda jurnalist olmağın nə anlama gəldiyini bilir və ona görə də 5 il sonra da, 8 il sonra da yəni çıxacağı təqdirdə yenə jurnalist fəaliyyətində məşğul olacaq. Bunu eləyəndə əvvəlcədən bilirdi ki, yəni bunun məsuliyyəti nədir. Hakim təmin etdi vəsatəti. Həbs müddəti 13 iyun 2024-cü il tarixinə qədər uzadıldı. Biz məhkəmədə bildirdik ki, yəni bunun üçün heç bir əsas yoxdur. Bundan əlavə, yəni əvvəldən seçilmiş həbs qət imkanı tədbiri ilə bağlı heç bir sübutlar təqdim edilməmişdi məhkəməyə. Eyni qaydada da indi uzadılması üçün heç bir əsas yoxdur. Ondan sonra biz məhkəmə bildirdik ki, yəni alternativ qət imkan tədbirləri ilə bağlı, məsələn, ev dustaqlığı və s. bunlara da münasibət bildirilməmişdi. Yəni hakim hesab etdi ki, vəsatət əsasındadır və həbs müddəti uzadılmalıdır. Elnarə məhkəmədə bildirdi ki, o Azərbaycanda jurnalist olmağın nə anlama gəldiyini bilir və ona görə də 5 il sonra da, 8 il sonra da yəni çıxacağı təqdirdə yenə jurnalist fəaliyyətində məşğul olacaq. Bunu eləyəndə əvvəlcədən bilirdi ki, yəni bunun məsuliyyəti nədir. Bildirdilər ki, əlavə araşdırmalar lazımdır, əlavə izahatlar alınmalıdır və istintaqın gedişatı üçün müəyyən hərəkətlər istintaq gedişində müəyyən əlavə hərəkətlər etməlidir. Onun üçün zəruridir. Əlavə şərtlər qoyulmalıdır. Yəni təqdimat, vəsatət və təqdimat verilmişdir jurnalist Hacı Babalının barəsində həbs qəti imkan tədbirinin müddətinin uzadılmasına bağlı daha 3 ay və məhkəmə təəssüf ki, həmin deməli vəsatət və təqdimatı tam təmin etdi və 3 aylıq, yəni 13 iyun 2024-cü ilə qədər həbs qəti imkan tədbirinin müddəti uzadılmasına. Əsassızdır, bizim mövqeyimiz ötən dəfəkindən dəyişməyib o baxımdan ki, yəni nə maddi, nə prosessual əsaslar var bu işlə. Yəni maddi əsasımız artırır ki, onu nəzərdə tutub bu mərhələdəki ikinci yəni hansı babalıdır. Ona istinad edilən cinayət əməli ilə bağlı ikinci sübut və yaxud ikinci sübutlar məcmusu. Çünki Avropa Konvensiyasının 5-ci maddəsidir, məhz bunu tələb edir. Bu standartı belə bilir ki, şəxsi həbsə göndərirsənsə onun deməli ilkin sübutlar olur. Sübutlar məcmusu olmalıdır, o yoxdur. Prosessual əsaslara gələndə isə yəni istintaqa təsir, izlənmə, qaçma, yəni bunlar hamısı subyektiv mülahizələrdir. Özə nəzərə almalıyıq ki, Hacı Babalı həbsindən qabaq çağırılı qismədə uqanına, çağırılı vaxtında gedirik, heç bir gecikmək yoxdur. Ona ünvanlanmış bütün suallarda cavab verilir. Yaxşı, əgər məhkəmə şəxsin barəsində gətirilən tədbirin seçilməsi gəlməsinə gəlirsə, heç olmasa həbslə bağlı olmayan qəti imkan tədbiri seçilsin və biz ev dustaqlığı vəsatətini verdik. Xüsusən də Hafiz Babalının səhhətində problem var. Onun bir gözü ümumiyyətlə 30% böyüdür. Yəni sənədlə də təsdiq olunan bir faktdır ki, adam məhz buna görə üçüncü qrup əlindir. Digər gözündə də çox ciddi görmə problemləri var. Təəssüf ki, bizim ev dustaqlığı vəsatətini